Dəyərli kanal izləyiciləri, hər vaxtınız xeyir olsun. Bakıxanov Residence-də 4 otaqlı mənzilimiz satışa çıxıb. Dostlar, mənzilin videosunu sizə təqdim edirəm. Mənzil yerləşir Aygün Mall Ticarət Mərkəzinin, Bakıxanov Ticarət Mərkəzinin yaxınlığında 252 nömrəli məktəblə üzbəüz 13 mərtəbəli binanın 10-cu mərtəbəsi. Dostlar, mənzil tam təmirlidir, videoda görürsüz. Qanuni 4 otaqdır, kvadrat super, 160 kvadrat ümumi sahəsidir. İpotekaya da yararlıdır. Qazı, işığı, suyu daimidir. Sənədlər tam qaydasındadır. Əziz dostlar, binanın 2 ədəd müasir lift sistemi var, yeraltı qarajı da var. Bina mərkəzi yolun üstündə yerləşir. Marşrut xətti binanın qarşısından keçir. Dostlar, bir daha qeyd edirəm, mənzilin bütün sənədləri qaydasındadır. Kupçası, texpasportu var. Qiymət də münasibdir, əziz dostlar. 399 min manat startlı qiymətdir. Əlbəttə ki, reallıq olarsa, real müştəri olarsa, dəyərli izləyicilərim, qiymətdə danışmaq olar. Dostlar, bu mənzillə bağlı kimin nə sualı olsa, nömrəmiz səhifədə var, buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, var olun.